Adın müqəddəsdir, ey əziz qadın, dahilər anası çağırılır adın. Bəli, dahilər anası dediyimiz analar vətənə qəhrəman oğullar doğdular. O oğullar ki, birinci Qarabağ müharibəsində də, ikinci Qarabağ müharibəsində də vətənə qeyrət gətirdilər, qürur gətirdilər, şirin canlarından keçdilər vətəni, o müqəddəs torpaqları mənfur düşməndən azad etdilər. Birinci Qarabağ müharibəsinin şəhidləridir burada. Və ikinci Qarabağ müharibəsində bu oğulların qisası alındı. Oğullar ki, birinci Qarabağ müharibəsində şəhid oldular, şirin canlarından keçdilər. Hərəsi bir vətən olan oğullar, hərəsi bir bayraq olan oğullar. O dalğalanan bayraqda şəhidlərimizin nəfəsi var. Və o ikinci Qarabağ müharibəsində qəhrəmanlıq göstərən oğullardan biri də, şəhid balamızlardan biri də Xansı Qurbanovdur. O Xansı Qurbanovun anası Yəmən xanım bugün mənimlə bərabər Naxçıvanda mənimlə elə bir hər işdə yardımcıdır. Naxçıvan şəhidlərimizi ziyarətə gəlmişik. Allah ruhlarına şad eləsin. İnanırsınız əziz iləyicilər, o qədər belə qürur duyulasıdır ki, anamız oğlunu vətən yolunda qurban verib, oğlu şəhiddir. Ancaq yenə vətənin mədəniyyətinin, incəsənətinin, ədəbiyyatının inkişafı yolunda, bu yolda bizimlə bərabərdir. Bax, budur şəhid anasının qüdrəti, budur ucalığı. Gəlib onların bizim bu tədbirlərdə bizi dinləməyi, onlar o ağrıların üzərindən keçib gəlirlər. Ancaq deyirlər yenə vətən sağ olsun. Deyirlər ki, vətənimizin gələcək balaları xoşbəxt olsun. Yəmən ana, inanın Allaha, hər bir şəhid ömründə milyon-milyon Azərbaycan övladları yaşayır. Nədən? O milyon-milyon övladlar şəhidlərimizin adını çəkəcək. Onların hərəsi bir Xansudur, hərəsi bir Fəriddir, hərəsi bir Mübarizdir, hərəsi bir Poladdır, hərəsi bir Fəriddir. Onların adı çəkildikcə şəhidlərimizin ruhu işıqlanır. Sizə təşəkkür edirəm. Dönə-dönə təşəkkür edirəm. O dəfə də gələndə bizi necə qucaq açdınız. Biz sizin ocaqda, o müqəddəs ocaqda hansı ki Xansının şəkillərinlə bəzədilib artıq muzey olubdur. Tarix olub, tarixləşibdir. Biz orada rahatlıq tapdıq. Yəni siz bizi elə qarşıladınız ki, mən bunu tarix boyu unutmaram. Elə bu da sizin şəhid anası olduğunuzu göstərdi ki, yəni bunu doğrudan da övladın şəhid olsun və sən də ədəbiyyat aləmində, ədəbiyyat aləmində insanlarla belə yaxın münasibətdə olasan. Bu barədə nə deyərdiniz? Bu qədər yaxınlıq, bu qədər bizə can yandırmaq. Vallah qeyrət sərgiləyirsiniz. Qızınızın toyunu mən unuda bilmirəm ki, o necə gözəl addım attınız hər bir şəhid ailələrinə, bir nümunə oldunuz oradakı. Yəni, elə şəhid ailələrinin ən çox haqqıdır. Oğluna, qızına, doğmalarına toy etsin. Yəni, buna görə də mən sizi hər zaman alqışlayıram. Demək istədim ki, o böyük haqq, ən böyük, birinci haqq şəhid ailəsinin, bacısının, qızının, yəni onların haqqıdır, qardaşının, o ağ gəlinliyi geymək, vağzalı ilə evdən çıxmaq onların haqqıdır. Çünki bizim oğullarımız vətəni düşməndən qorudu ki, bizim elimizdə, obamızda vağzalı səsləri sədalansın. Qızım, qızlarımız ağ gəlinliyi ilə köçsünlər. Buna da nail oldular, yəni bütün dünyaya tanıtdılar. Dünyaya tanıtdılar, başımızı uca elədilər və bugün mən sizi qarşılayıramsa, nə biləm, şəhidləri gəzirik, şəhid ziyarətlərinə, şəhidlər xiyabanına gəzirik, muzeyə gedirik, o eksponatları görürsünüz. Yəni, mən valla nə deyim, bir şəhid anası kimi mən ona özümü borc bilirəm, eləməliyəm. Çünki biz bunu eləməliyik də. Çox sağ olun ana. Əllərinizdən öpürəm, ürəyinizdən öpürəm. Bax mənim əzizlərim, bax bu ana ilə Şəhidlər Xiyabanında addımlayıram. Və çox özümü qürurlu hiss edirəm ki, belə bir ana ilə yanaşı addımlayıram.
bu torpaq, bu millət, bu xalq unutmaz nəruğulları. Yüz illər keçsə də salar yadına, hər zaman xatırlar əruğulları, ehtiram bəsləyər şəhid adına. Bax bu şəhidlər nə qədər dünyamız var, yaşayacaqlar. Əbədi yaşardılar. Yüz illər, min illər tarix bu mərd oğulları, bu igid, bu nəruğulları. Heç vaxt unutmaz. Ey atalar, ey analar, ey oğullar. Şəhidlərin alqanıyla qızarmışdı dünən yollar. Onlar vətən qeyrətini qorudular. Tarix boyu biz onları cərgəmizdə görməliyik. Çiçəklənən, gözəlləşən ölkəmizdə görməliyik. Ey nəsillər, ötüşdükcə aylar, illər, cəllatların başı üstə şimşək kimi çaxanları xatırlayın. Bu müqəddəs torpaq altında yatanları xatırlayın. Dönə-dönə xatırlayın. Yenə xatırlayın. Oğlan qızı qız oğlanı bəyənəndə, ürəkləri məhəbbətlə döyünəndə, ipək cehiz xonşasına baxılanda, qızın qızıl barmağına qızıl üzük taxılanda, bu çağlar üçün canla keçən balaları xatırlayın. Qanla keçən balaları xatırlayın. Dönə-dönə xatırlayın. Yenə xatırlayın. Yəmən ana, bu şəhidlər xiyabanını sizinlə qoşa addımlayıram və düşünürəm ki, insan ömrü 100 illə ölçülür. Biz 100 il yaşayacaq. Ancaq vaxt var ki, biz olmayanda bax bu şəhidlər xiyabanında, bu müqəddəs məkanda gələcək nəsillər yeriyəcəklər və şəhidlərimizi hər zaman anacaqlar. Şəhidlər keçmişimizin qeyrət salnaməsi. Bu günümüzün qürur simvolu, gələcəyimizin isə ibrət örnəkləridir. Məktəbdə körpə uşağa sual verirlər, Yaman ana. Deyirlər ki, böyüyəndə kim olacaqsın? Uşaqlar cavab verir ki, mən şəhid olacağam. Və bu məqamda Elşad Baratın sözü yadıma düşür. Deyir, ey şəhid doğan ana, əbədi ucalmışsan ulduza aya qədər, sənin balan apardı bizi Şuşaya qədər. Ağarsa da saçının qarasını bu dünya, aparsa da qəlbinin parasını bu dünya sənə səcdə eyləyir. Ağaçlar, çiçəklər, bütün güllər indi. İndi neçə ana var sənə oxşamaq istər. İndi neçə körpə var şəhid doğulmaq istər. Bu müqəddəs şəhidlərimizin ruhu qarşısına dönə-dönə baş əyirəm. Şəhid anası, Xansu anası, sizin qarşınızda baş əyirəm. Var olasınız. Tanrı balalarınızı qorusun. Xansı ömrə əbədi yaşardı. Təsəlliniz olsun. Öpürəm, bağrıma basıram sizi. Var olun.